الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، بو رسالة ابن رجب حنبلي رحمه الله yazdığı risalədir. Əl-Məhəccə Seyri Dulcə. Dulcə yəni gecə, yəni yol getmək haqqında olan bir risalədir. Ümumiyyətlə risalə məzmunu, mövzusu Allaha aparan yolun, yəni gedişatı haqqındadır. Yəni insan bu yolu, yəni necə getməlidir? Necə davam etdirməlidir? Yəni əsas risalə burada müəyyən hədislər var. O hədislərin şərhi haqqındadır. Birinci hədis Buxarıda keçir. Öz səhih əsərində Əbu Hüreyrə radiyallahu anhudan Allah Rasulu sallallahu aleyhi və səlləm buyurur ki, لَنْ يُنَجِّيَ أَحَدًا مِنْكُمْ عَمَلُهُ Yəni, sizdən heç kəsi öz əməli qurtarmayacaqdır. قَالْ وَلَا أَنْتَ يَا رَسُولَ اللّٰهِ Soruşurlar ki, deyirlər ki, hətta səni də قَالْ وَلَا أَنَا إِلَّا أَنْ يَتَغَمَّدَنِيَ اللّٰهُ بِرَحْمَتِ Ki, hətta məni də əgər Allah Teala məni öz rəhməti altına almasa. Və sonra tövsiyə edir və buyurur ki, səddidu və qaribu və qudu və ruhu və şeyun minəddülcə vəl qastal qasta təbluğu. Siz sədəd yolunu tutun, yəni təsdid, sədəd ibadətdə orta yolu tutmaqdır, yəni insan özünü fərzlərdən sonra əlavə ibadətlərlə, yəni çox yükləməməsidir. Vaqdu səhər gedin, və ruhu, yəni axşam gedin, və şeyun minəddülcə və gecədən də biraz. Vəl qastal qasta təbluğu və orta yolu tutun ki, çatasınız. Yəni burada əsas, yəni Allaha tərəf gedən yolun gedişatında səhər, axşam və biraz gecə. İnşallah bunu izahı gələr hər halda. Və həmçinin başqa ləfsində gəlmişdir ki, İnnə həzə dinə yusrun. Yəni, bu din asandır. Və lən yuşəddə dinə əhədun illə qaləbə. Yəni, kim bu dinə qalib gəlmək istəyərsə, din ona qalib gələr. Yəni, kim özünü artıq əməllərlə yükləyərsə, yəni hamı, bütün əməlləri etmək istəyərsə, yəni din ona qalib gələr. Fəsəddidu və qaribu və əbşiru. Yəni, siz sədəd yolunu tutun, doğru yolu tutun, orta yolu tutun və sevinin və istəinu bil qudvati, bil qadvati və rəvhati və şeyun minəddülcə. Və siz yardımlaşın, yəni bu yolu gedərkən sübh vaxtından, axşam vaxtından, yəni əsr vaxtı və bir də gecədən biraz, yəni gecənin üçdə birindən. Və həmçinin Ayşə anamızdan gələn rivayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, Səddidu və qari və əbşiru fə innəhu lən yudxiləl cənnətə əhədun əməlu. Yəni siz sədəd yolunu tutun və sevinin, əgər bu yolu doğru yol tutsaz və sizdən heç kəsi əməli cənnətə daxil etməyəcəkdir və səni də daxil etməyəcəkmi deyil, soruşulduğu zaman və deyir ki, وَلَا أَنَا إِلَّا أَنْ يَتَغَمَّدَنِيَ اللَّهُ بِمَغْفِرَةٍ وَرَحْمَةٍ Hətta məni də, əgər Allah Teala məni öz məğfirəti və rəhməti altına almasa. Və həmçinin digər hədisdə də gəlir ki, səddid və qarib və ələmu ənəhu lən yudxilə əhədəkum əməluhul cənnə. Yəni, siz doğru yol tutun, orta yol tutun və bilin ki, sizdən heç kəsi öz əməli cənnətə daxil etməyəcəkdir.
Ve inne ahabbel a'mali ilallahi edvamuha ve inqal. Əməllər içərisində əməllərin Allaha ən sevimli olanı az olsa da davamlı olanıdır. Yəni bu hədis özündə böyük bir əsası, qaydanı əhatə edir. Mühüm bir qaydanı və bunun üzərində müəyyən məsələlər ortaya çıxır. Hansı ki, Allaha çatdıran yola düşən insan, bu yolu gedən insan buna diqqət yetirməlidir. Yəni, birinci əsas odur ki, yəni ən əsas, buradan hədisdən çıxarılan qayda əsas odur ki, Ənnə amələl insən lə yunci, yəni insanın əməli onu qurtarmayacaqdır. Minənnəri və lə yudxiluhul cənnə. Yəni, əməl insanı cəhənnəmdən qurtarmır və cənnətə daxil etmir. Və innə zəlikə kulləhu innəmə yəxsulu bi mağfirətilləhi və rəhməti. Bütün bunların hamısı Allahın bağışlaması, məğfirəti və rəhməti ilə hasil olur. Yəni, insanın cəhənnəmdən qorunması və cənnətə daxil edilməsi nə ilə hasil olur? Məğfirət və rəhməti ilə hasil olur. Və həmçinin buna çoxlu ayələr də, yəni dəlalət etmişdir və bu ayələrdə Allah Teala cənnətə daxil olmağı və cəhənnəmdən xilas olmağı məğfirəti və rəhməti ilə yanaşı gətirmişdir. Fədəllə alə ənəhu lə yunəlu şeyu min zəlikə biduni məğfirətilləhi və rəhməti. Yəni bu ayələr, məsələn, Saf surəsi 12-ci ayə, Tövbə 22, yəni bu ayələr dəlalət edir ki, bunlardan heç biri Allahın məğfirəti və rəhməti olmadan hasil olmur. Sələflərdən biri demişdir ki, Əl-əxirətu immə affullahi əvinnar. Yəni, axirət ya Allahın məğfirəti, bağışlamasıdır və yaxud da cəhənnəmdir. Və dünya immə ismətullah əvil hələkə. Dünya isə ya Allah Teala'nın qorumasıdır və yaxud da məhv olmaq, həlak olmaqdır. Əgər Allah Teala qorumasa, insan yəni həlak olur. Yəni, bu risalə biraz uzundur. İnşallah bunu müxtəsər şəkildə xülasəsini tədricən yəni götürəcəyik. Yəni, bu hədisdən, yəni yuxarıda keçən hədislərdən alınan faydalar. Birinci, insanın əməli onu qurtarmır. Yəni, cəhənnəmdən qurtarmır və cənnətə daxil etmir. Bunlar hamısı Allahın məğfirəti ilə, bağışlaması ilə, rəhməti ilə hasil olur. Və ikinci isə bu hədislərdə keçən bə, yəni bə ərəb dilində səbəb mənasında bildirir və bəzən də əvəz mənasında da gəlir. Amma bunların mənası isə necə ki, bəzi ayələrdə keçir. وَتِلْكَ الْجَنَّةُ الَّتِي اُورِثْتُمُوهَا بِمَا كُنْتُمْ تَعْمَلُونَ yəni bu cənnəti bu cənnətə siz varis oldunuz etdiyiniz əməllərə görə cənnətə daxil oldunuz cənnətə varis oldunuz bimə kuntum təməlun bimə və yaxud da başqa ayədə kulu vəşrabu həniən bimə əsləmtum bimə əsləftum fil əyyamil xaliyə yəni keçmiş günlərdə yəni etdiyiniz əməllərə görə indi yeyin, için. Deməli, bu ayələrdə bi keçir, bimə. Yəni, zahirən oxunanda yəni, insana elə gəlir ki, yəni, o cənnət və cənnətdəki nemətlər əməllərin qarşılığı olaraq yəni, qazanılıb. Amma bu ayələrdə keçən binin mənası qarşılıq deyildir. Deməli, burada iki görüş var. Onlardan birincisi odur ki, Ənnə duxuləl cənnə bir rəhmətihi. Cənnətə daxil olmaq Allah Teala'nın rəhməti ilədir. Lakin insanların cənnətdə qazandıqları dərəcələr isə əməllərə görədir. İbn-i Uyeynə rəhməullah deyir ki, Kənu yarovnən nəcətə minən nəri bi əffillə. Yəni, onlar o görüşdə idilər ki, Cəhənnəmdən xilas olmaq Allahın əffi ilədir, bağışlaması ilədir.
وَدُخُلُ الْجَنَّ بِفَضْلِهِ Və cənnətə daxil olmaq öz lütfi ilədir, Allahın lütfi ilədir. Və oradakı dərəcələr isə əməllərə görədir. Və ikinci görüş isə اَنَّ الْبَاءَ الْمُثْبَتَ Yəni, orada keçən bə bimə kuntum ta'məlun Yəni, etdiyiniz əməllərə görə yiyin, için. Buradaki bənin mənası səbəb mənasını verir. Yəni, bə səbəb bəsidir. وَقَدْ جَعَلَ اللّٰهُ الْعَمَلَ سَبَبًا لِدُخُولُ الْجَنَّةِ Yəni, Allah-u Teala əməlləri cənnətə girmək üçün səbəb etmişdir. Səbəb etmişdir. Və o ki, qaldı hədisdə keçən bənin inkar olunması, hansı ki, لَنْ يَدْخُلَ أَحَدٌ الْجَنَّةَ بِعَمَلِهِ Sizdən heç kəs əməli ilə cənnətə girməyəcəkdir. Və burada onun inkar olunması nəyə görədir? Qarşılığa görədir. Deməli, xülasə olaraq məna nədir? Bimə kuntum ta'məlun, yəni etdiyinizə görə mənası nədir? Səbəb olaraqdır. Əməllər səbəbdir. Yəni əməllər cənnətin və cənnətdəki nemətlərin əvəzi və qarşılığı deyil. Çatır çatmır yoxsa ağırdır. Demə bimə kuntum ta'məlun deyildiyi zaman etdiyinizə görə tərcümədə belə keçir ki, etdiyinizə görə yəni bu nemətləri yeyin için. Etdiyinizə görə burada bə keçir. Sadə tərcümə olaraq sadəcə elə başa düşülür ki, yəni əməllərin qarşılığı olaraq yəni yeyin için. Yəni mənası o deyil. Əməllərin qarşılığı ola bilməz. Əməllərin səbəbi ilə, yəni insanın cənnətə daxil olması əməllərin qarşılığı əvəzi olaraq deyil, Allahın rəhməti ilədir. Allah Taalanın yəni bağışlaması ilə insan cənnətə daxil olur. Və həmçinin bu hədisdən alınan faydalardan Ənnəl cənnətə vəl amələ min fadlillahi və rəhmətihi alə ibadihil müminin. Cənnət və əməl Allah Teala'nın mümin bəndələrinə olan lütfü və mərhəmətidir. Cənnət də, əməl də Allah Teala'nın mümin bəndələrinə olan lütfü və mərhəmətidir. Və buna görə Allah Teala Cənnət əhlinə cənnətə girərkən deyir ki: "Elhamdülillahi-llezî hadana lihâzâ." Yəni cənnət əhli cənnətə girərkən deyirlər ki: "Elhamdülillahi-llezî hadana lihâzâ." Yəni cənnət əhli cənnətə deyəcəkdir ki: "Elhamdülillah. Bizi bura yönəldən Allah Teala, hidayət edən Allah Teala həmdə layiqdir." وَمَا كُنَّا لِنَهْتَدِيَ لَوْلَا اَنْ هَدَانَ اللّٰهِ Əgər Allah Teala bizi hidayət etməsəydi, biz öz-özlüyümüzdə bunu tapa bilməzdik. Hidayət ola bilməzdik, doğru yol tapa bilməzdik. لَقَدْ جَاءَتْ رُسُلُ رَبِّنَا بِالْحَقِّ Artıq Rəbbimizin rasulları haqla gəlmişdir. فَلَمَّا اَعْتَرَفُوا لِلَّهِ بِنِعْمَتِهِ عَلَيْهِمْ بِالْجَنَّةِ وَبِأَسْبَابِهَا مِنَ الْهِدَايَةِ Deyir, nə vaxt ki, cənnət əhli Allah Teala'nın onlara olan nimətini, cənnət nimətini və bunun səbəbi olan hidayəti, hidayət nimətini etiraf etdikləri zaman və buna görə Allaha həmd etdikləri üçün cüzu bi'ennudu, yəni mükafat olaraq Onlar belə çağırıldı. Onlara belə deyildi. Entilkumul cennetu uristumuha bimə kuntum ta'məlun. Onlara nida edildi, çağırıldı və deyildi ki, siz bu cənnətə etdiyiniz əməllərə görə varis oldunuz. Yəni, əməllər onlara nisbət edildi və buna görə onlara yəni, təşəkkür olundu, yəni etiraf etdiklərinə görə. Və həmçinin bu hədislərdən alınan faydalardan mudaafatul hasənat
İnnemə hiyə min fadlillah. Yəni savabların, həsənətlərin artması Allahın lütfi ilədir. Allahın ihsanı ilədir. Heythu cəzə bil həsənəti aşran. Yəni belə ki Allah Teala bir yaxşı əməlin mükafatını 10 qat verir. Yəni 10 həsənət verir və ondan 700 qat və daha artığa qədər. Və hədə məxudu min mə'nə qavli sallallahu aleyhi və səlləm və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin sözündən götürülmüşdür. Lən yədxulə əhədunil cənnətə bi əməli. Sizdən heç kəs əməli ilə cənnətə daxil olmayacaqdır. Fəmən aradəllahu səadətəhu, ədəfəllahu ləhu həsənəti. Allah Teala bir kimsənin xoşbəxtliyini, səadətini istəyərsə, onun həsənətlərini artırar. Hətta yəstəvfiyə minhəl qurəmə və yəbqa ləhu mə yədxulu bihəl cənnə. Hətta yəni, haqq sahibləri haqlarını aldıqdan sonra yenə cənnətə girəcək qədər onda həsənətlər qalacaqdır. Və mən aradallahu şəqavətəhu ləm tudaif həsənəti. Allah Teala əgər bir insanın bədbəxtçiliyini istəyərsə, onun həsənətlərini qaldırmaz, artırmaz. Kəmə tudafu limən aradallahu səadətəhu fəyudxilun nar. Necə ki, Allah Teala bir kimsənin xoşbəxt olmasını, səadəti qazanmasını istəyir, onun həsənətini qaldırır, amma bunu istəməzsə qaldırmaz və bununla cəhənnəmə daxil olar. Fəhədə min ədlihi və bu da Allah Teala'nın ədalətindəndir. Yəni, insanlar Allahın rəhməti ilə, lütfi ilə, mərhəməti ilə, məğfirəti ilə cənnətə girir və cəhənnəmə isə ədaləti ilə cəhənnəmə girirlər. Yəni, Allah Teala kiməsə zülm eləmir. Yəni, insanların cəhənnəmə girməsi zülüm deyildir. Allah Teala'nın ədaləti ilədir. Hədə min ədlihi və zəlikə min fadlihi. Deməli, cəhənnəmə girmək ədalətinə görədir və cənnət isə lütfi ilədir. Fələ nəcətə lil əbdi bidunil məğfirəti vəl affi vəl rəhməti vəl təcavüz. Yəni, insanın qurtulması, xilas olması, cəhənnəmdən nicat tapması məğfirət olmadan, əff olmadan, rəhmət olmadan, keçilmədən mümkün deyildir. Və həmçinin faydalardan və ənəl əmələ və in azmə fə innəhu la yəstəqillu bi nəcətil əbdi. Yəni bilməliyik ki, əməl nə qədər böyük olsa da müstəqil şəkildə, yəni əməl özü özlüyündə cəhənnəmdən qurtarmaq üçün kifayət deyildir. Və la yəstəhiqqu bihi alə duxulul cənnə. Və həmçinin əməl özü özlüyündə cənnətə daxil olmaq üçün yəni layiq deyildir. Yəni insanı cənnətə müstəqil şəkildə daxil edə bilməz. Və lən nəcət minənlər və həmçinin cəhənnəmdən xilas ola bilməz. Və hinə izin fəyuflisul abdu min əməlihi və belə olduğu halda yəni insan yəni əməlini böyük görmür. Və yəyəsü minəl inkar aleyh və minəl nazarı iləyh və inkəsrül əməli və həsun. Deməli, bu məsələni başa düşmək olduqca mühümdür. Yəni, əgər insan bunu anlayarsa, dərk edərsə, əməli nə qədər böyük olsa da, əgər əməli ilə cənnətə girmirsə və əməli ilə cəhənnəmdən xilas olmursa, heç vaxt etdiyi əməlləri böyük görməz. Fəkeyfə bimən ləysə ləhu kəthiru əməl. Əgər əməlini, çoxlu əməli olan insan, o əməli ilə cənnətə girmirsə və bunları anladıqdan sonra o qədər əməllərini böyük görmürsə və əməlinə görə onda təkəbbürlük yaranmırsa, özü ilə xoşal olmursa, ücb yaranmırsa, onda əməli olmayan insan nə etməlidir? Yaxud da bir gözəl əməli yoxdur, yaxşı əməli yoxdur. Fəinnə hədə yənbəği ən yeşqələhul fikru fit təqsir fi əməli. Əksinə, bu insanı daha çox məşğul etməlidir öz haqqında fikirləşməsi və özünün müqəssirliyini, səhlənkarlığını bilməsi. Və yəştəğil bit tövbəti min təqsir və istiğfar minhu. Və bunları anladıqdan sonra daima tövbə ilə və istiğfarla məşğul olmalıdır. Və həmçinin Aləl mümin ən yaqta nəzəra an əməli bil kulliyyə. Yəni, müminin üzərinə düşən vacib olan odur ki, yəni bütövlüklə əməlinə baxmamalıdır.
وَاَنْ لَنْ يَنْظُرَ اِلَّا اِلَى فَضْلِ اللّٰهِ وَمِنَّتِ عَلَيْهِ Daima yani Allah'ın ona olan lütfünə, mərhəmətinə baxmalıdır. Hətta onun əməl etməsi belə bilməlidir ki, Allah Teala'nın ona olan yardımına görədir. Ona olan mərhəmətinə görədir. Əgər Allah Teala'nın bu neyməti olmazsa, heç o əməl edənlərdən də olmaz. Necə ki Allah Teala Hucurat surəsində buyurur: "Va'lemu enne fikum Rasulullah." Yəni bilin ki sizin şəhrinizdə Allahın rəsulu vardır. Allahın rəsulu yəni sizin içərinizdədir. "Lev yuti'ukum fi kəsirin min el-emri la'anittum." Əgər bir çox işlərdə o sizə itaat etsə, tabe olsa, siz özünüz çətinə düşərsiniz. "Velakinnallaha habbaba ileykumul imana." وَزَيَّنَهُ ف۪ي قُلُوبِكُمْ Lakin Allah'dır, yəni imanı sizin qəlbinizdə sevdirən və imanı sizin qəlbinizdə bəziyən. وَكَرَّهَ اِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعِصِيَانَ Küfrü, fasikliyi və asiliyi sizə pis göstərən odur, yəni Allah Teala'dır. Sonra nə gəlir? فَضْلًا مِنَ اللّٰهِ Ha? Ulaika humur rasul. Və ni'mə. Sonra va ulaikum rasul. Və bu Allah Teala tərəfindən nədir? Allah Teala tərəfindən bir lütf və nemətdir. Yəni sənin imanı sevməyin və imanı gözəl görməyin, küfrü, fasikliyi, asiliyi pis görməyin, ona nifrət eləməyin, yəni sənin öz hünərinə görə deyil. Sənin ağıllı olmağına görə deyil. Yəni Allah Taala'dır onu sənə sevdirən, imanı sənə sevdirən və küfrü və fasikliyi sənə pis göstərən. Yəni fadlan, yəni Allahın lütfü və nemətidir. Ona görə bunları anlamaq olduqca mühümdür. Sonra alal mu'mini at-talib lin-najati minan-nar və dukhul-cenn an yatluba zalika bil-asbabil musila ila rahmatillahi və afvi və mağfirati və ridahi və muhabbati. Cəhənnəmdən nicat tapmaq istəyən insan, qurtulmaq istəyən və cənnətə girmək istəyən insan Allahın rəhmətinə, Allahın məğfirətinə, əffinə, razılığına, sevgisinə aparan səbəbləri axtarmalıdır. Deməli, bu hədisdən alınan faydalardan, əgər insan cəhənnəmdən xilas olmaq istəyirsə, cəhənnəmdən qurtulmaq istəyirsə və cənnətə daxil olmaq istəyirsə, nə etməlidir? Allahın rəhmətini qazandıran, Allahın bağışlamasını qazandıran səbəblərdən tutmalıdır. Yəni o əməllər ki, o səbəblər ki, onu etdiyi zaman Allahın sevgisini qazanır, Allahın razılığını qazanır, Allahın rəhmətini və məğfirətini qazandırır. Çünki cənnətə girmək və cəhənnəmdən xilas olmaq nə ilədir? Allahın rəhməti ilədir, Allahın bağışlaması ilədir. Fəyəbxəsu an xisalit təqvə. Belə olduğu zaman artıq təqva xislətlərini axtarır və yaxşılıq, ihsan xislətlərini axtarır, hansı ki Allah Teala bunu öz kitabında buyurmuşdur və rəsulunun dili ilə çatdırmışdır. Və təqarrub bizəlikə ilallahi azza və cəllə fə innəhu la tariqa lil-abdi yəsiluhu ilə rida məvlə və qurbihi və rəhməti və afi və mağfirəti sivə zəlikə. Və bir insan bilməlidir ki, yəni Allahın Allaha aparan yol, yəni qulu Allaha yaxınlaşdıran yol onun razılığına və onun rəhmətinə, məğfirətinə aparan yoldur. Yəni nə qədər insan Allahın məğfirətinə aparan səbəbləri tutarsa və bir o qədər də qulu Allaha daha çox yaxınlaşdırır. Və həmçinin Allahın sevgisini qazandıran əməllərdən, yəni Allahın sevdiyi əməllərdən biri də odur ki, mədəvəmə aleyh sahib və inkənə qalilə. Yəni, o əməl sahibinin az olsa da əməllər üzərində davamlı olmasıdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm əməl etdikdən sonra əməli tərk edəni çəkindirir və qadağan edir. Necə ki, Abdullah ibn Amr ibn As radiyallahu anhüya deyir ki, Lə təkun mithlə fulən, sən fulan kəs kimi olma. Kana yaqumul leyl fataraka qiyamul leyl. O filan kəs gecə namazına dururdu, indi isə gecə namazına durmağı tərk edib.
Yəni filan kəs kimi olma. Yəni bu da onu bildirir ki, yəni insanın bir əmələ müvəffəq olması nemətdir və ona müvəffəq olduqdan sonra çalışmalıdır ki, onu tərk etməsi. Yəni Allahın sevdiyi əməllər içərisində az olsa da davamlı olandır. Davamlı olan. Çünki Nəvavi Rahimullah da buyurur ki, insan davamlı olduğuna görə Allahı daima zikr edənlərdən sayılır. Yəni ola bilər ki, insan müəyyən əməlləri, yəni fərzlərdən əlavə əməllərdən söhbət gedir. O əməlləri çox edir müəyyən vaxt, bir ay, iki ay edir, sonra tamamilə tərk edir. Və ondan daha xeyirli olan və Allaha daha sevimli olan, yəni onu az edərək daim etməkdir. Çünki çox edib tərk edən, elə bil ki, o Allahı zikr etməyi də, Allaha yönəlməyi də tərk eləmişdir. Amma o az edən, o davamlı olduğu üçün elə bil ki, o insan Allahı davamlı zikr edənlərdən sayılır. Və həmçinin və minəl əməli ləti yuhibbuha Allah, Allah Taala'nın sevdiyi əməllərdən biri də odur ki, bu hədisdən çıxarılan faydalardandır. İnsanın o əməllərdə asan, doğru mövqedə irəlləməsidir. Asan və doğru. Yəni, insanın özünü çox yükləməməsidir. Və bəzən insan əməllərin fəzilətini işləyir, nafilə əməllərin fəzilətini işləyir və istəyir ki, o əməllərin hamısını yerinə yetirsin. Və bəzən ola bilər, müəyyən vaxt, imanı güclü olduğu vaxt davam etdirsin, amma sonra onu daşıya bilmir. Və daşıya bilmədiyi zaman, yəni müəyyən qədər enmir aşağı və daşıya bilmədiyi zaman tamamilə tərk eləməsinə səbəb olur. Və ona görə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, xudu minəl əməli mə tutiqun, yəni əməllərdən bacardığınız qədər, gücünüz çatdığı qədər götürün. Fə innallaha la yəməllu həttə təməllu. Yəni siz bezmədikcə Allah bezməz. Yəni siz əməlləri tərk etmədikcə, yəni Allah Taala savabını kəsməz. Və ona görə insan əməllərdən etməlidir gücü çatdığı qədər. Çox lazım deyil. Yəni az olsun. Məsələn bəzi insan duha namazını çox qılır, bir ay, iki ay gedir, sonra kəsilir. Ondan sonra iki rəkat qılması ömrünün axırına kimi daha xeyirlidir. Çünki Allah Teala buyurur ki, yuridullahu bikumul yusra və la yuridu bikumul usr. Yəni Allah Teala sizin üçün asanlıq istəyir, sizin üçün çətinlik istəmir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də buyurardı ki, yessiru və la tuassiru. Asanlaşdırın və çətinləşdirməyin. Və həmçinin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ibadətə ayrılmaq üçün özlərini axtalamaq istəyənləri çəkindirmişdir. Və onlardan bəziləri demiş ki, mən evlənməyəcəm, bəziləri mən yalnız daima oruç tutacağım və yaxud da gecələri səhərə qədər həmişə ibadət edəcəm. Və Peyğəmbər sallallahu əleyhi və səlləm onları çəkindirmiş və demişdir ki, mən oruc da tuturam, tutmadığım vaxtlar da var. Aqum və ənəm və həmçinin gecəni namazı da qalxıram və həmçinin gecəni yatıram da. Və ətəzəvvəcün nisə və qadınlarla da evlənirəm. Fə mən rəğib ən sünnəti fələysə minni və kim mənim sünnətimdən üz döndərərsə, o məndən deyildir. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünün mənasıdır ki, səddidu və qaribu, yəni orta yolu tutun. Bak, gecə namazda qalxıb və həmçinin yatıb. Yəni, gecəni tamamilə yatmamaq Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində yoxdur. Yəni, bu yol nədir? Orta yol ifratla təfritin arasıdır. İfrat və bir də təfrit. Və həmçinin burada alınan faydalardan leysətil fədailu bi kəsratil əməl əlbədəniyyə. Fəzilətlər bədən əməllərinin çoxluğuna görə deyildir. Yəni, dərəcələr, fəzilətlər insanın bədənlə etdiyi əməllərin çoxluğuna görə deyildir. Lakin bi kəuniyə xalisatan lillahi azza və cəl. Lakin o əməllərin təmiz olmasına görədir. Deməli, savablar, dərəcələr, fəzilətlər çoxluğa görə yox. Nəyə görədir? Əməlin xalis olmasına görədir. Savabən alə mütəbəəti sünnə və kəsrəti məarifil qulubi bil cəvarih. Və həm sünnəyə görə, həm ixlaslı olmağa görə. Nə qədər təmiz olarsa və nə qədər əməllər
Allah Rasulü sallallahu aleyhi ve sellemin sünnəsinə, onun dediyinə uyğun olarsa və onda o əmələ dərəcə verilir. Əgər sünnədən kənar insan nə qədər çalışarsa, əməllər edərsə, bu əməlin insana yəni bir faydası yoxdur. Və həmçinin bu hədislərdən, bu risalədən alınan faydalardan Ənə səhabətə ridvanullahi ta'ala anhum ləm yəsbiqu mən bə'dəhum bi kəsrəti savmin vələ salatin vələkin bil sələməti sudurihim. Biz sahabələr, fikir verin, sahabələr başqalarını namazın çoxluğuna görə, orucun çoxluğuna görə ötməmişlər, qabaqlamamışlar. Onların öndə getməsi, ümmətin önündə olması, başqalarından üstün olması qəlblərinin salamat olmasına görə idi. Qəlblərinin salamat olmasına görə və ümmətə xeyir istəməsinə görə idi. Və niyyətlərində sadiq olmalarına görə və qəlblərinin axirətə bağlanıb dünyadan üz çevirmələrinə görə idi. Deməli, insanın çatdığı dərəcə sadəcə əməlin çoxluğuna görə deyil, nəyə görədir? Qəlbin salamat olmasına görə, yəni insanlara qarşı kin-küdurətdən, həsəddən və digər xəstəliklərdən salamat olmasına görə və insanlara xeyir istəməsinə görədir. Ola bilər insan nə qədər əməllər etsin, amma qəlbində kin-küdurət varsa və onların hamısını yandırmasına, yəni səbəb ola bilir. Allah qorusun. Və həmçinin faydalardan afdalun nas men salaka tariqan nabiy sallallahu alayhi ve sellem və xawass ashabi fil iqtisad fil ibada al badaniyya wal ijtihad wal ijtihad fil ahwal al qalbiyya. İnsanların ən əfsəli, ən üstünü də peyğəmbər sallallahu alayhi ve sellemin və onun xüsusi ona yaxın olan sahabələrin ibadətdə tutduğu yolu tutandır, yəni orta yolu tutandır və həmçinin qəlb əməlləri ilə məşğul olandır. Fə innə səfərəl əxirə yuqtağu bi seyril qulub və la bi seyril əbdən. Çünki axirətin səfəri qəlblərlə qət olunur, bədənlərlə yox. Dünyanın, necə ki, İbn-i Qayyim Rahimallah buyurur ki, dünyanın səhraları bədənlərlə qət olunur, amma axirətin səhraları isə çöllükləri qəlblərlə qət olunur. Necə ki, bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, indi cənnət əhlindən olan birisi daxil olacaq. Və üç dəfə eyni sahabə daxil olur. Və sahabələrdən biri buna təəccüblənir və onu yoxluyur. Və görür ki, bunun bir o qədər əməli yoxdur. Yəni, artıq əməli yoxdur. Və sonra bu barədə soruşulanda ki, yəni sən, Peyğəmbər sallallahu aleyhi və səlləm üç dəfə dedi ki, cənnət əhlindən birisi daxil olacaq və üç dəfə də sən gəldin. Sən girdin, daxil oldun və yəni sənin belə arca əməl, yəni daha çox bel bağladığın, ümid etdiyin nə kimi əməlin var? Deyir ki, elə gördüyün başqa bir əməlin yoxdur və sonra o dönüb getmək istəyən deyir ki, mən deyir, hər gün yatdığım zaman qəlbimdə heç bir müsəlmana qarşı kin-küdurət saxlamıram. Və həmçinin faydalardan, vaqad cəfil hədis, avqatü seyri ilallahi ta'ala, yəni bu hədisdə yəni, Allaha tərəf getməyin vaxtları zikr olunmuşdur. Yəni, axirətə tərəf gedən insan, Allaha tərəf yönələn insan hansı vaxtlardan daha yaxşı istifadə eləməlidir? O vaxtlar getməlidir. O vaxtları tutarsa, yəni bu yolu yaxşı gedənlərdən və yaxşı başa çatdıranlardan olar. Necə ki, hədisdə gəlmişdir ki, İstəinu bil qadvəti və rəuhəti və şeyin minə dülcəti. Yəni, bu yolu getmək üçün sübh vaxtından, əsir vaxtından, axşam vaxtından, axşam çağından və bir də gecənin müəyyən hissəsindən istifadə edin, yardımlaşın. Demək, Allaha tərəf gedən insan bu vaxtlardan istifadə eləməlidir. Bu vaxtlardan istifadə elədisə, bu vaxtlar getdisə, yolunu davam etdirdisə, gedəcək. Əgər yox, eləmədisə, onda o insan bu yolu davam etdirənlərdən ola bilməz.
Və ayələrdə də buna dəlil vardır. İnsan surəsi 25-26-cı ayələrdə Allah Teala buyurur: "Vəzkur ismə rabbikə bukratan və asilə." Sən Rəbbini adını zikr et bukratan, səhər çağı, asilə axşam çağı. "Və minəl-leyli fəscud lehu." Və üçüncü vaxt isə gecə vaxtı ona səcdə et. "Və səbbihu leylan tavilə." Yəni uzun-uzadı gecə vaxtı onu təsbih et. Onu zikr et. Deməli 3 vaxt hansılar oldu? Sübh çağı, axşam çağı və bir də gecənin yarısı və ya gecənin 3-də 1-i. Fa avvalun nahar va axiru yectemiu fihima amalun vacib va axir tatavvu. Yəni günün əvvəlində və axırında həm vacib əməllər vardır, həm də nafilə əməllər vardır. Deməli bu vaxt 3 dənə vaxt keçdi. 2 vaxtda sübhün əvvəli, yəni sübh çağında və bir də axşam çağında həm vacib əməllər var və həmçinin nafilə, əlavə əməllər vardır. Vacib əməl sübh namazıdır və bir də əsr namazıdır. Hansı ki, iki namaz haqqında hədis gəlmişdir ki, bardan gedir. Mən sallə bardeyni dəxələl cənnə. Kim iki soyuq vaxtın namazını qılarsa cənnətə girər. İki soyuq vaxtın namazı, sübh və əsr namazını ötürməzsə, sübh və əsr namazını qoruyarsa cənnətə girər. Fəmmə əməlü tatavvu, o ki qaldı nafilə əməli isə sübh namazından sonra gün doğana dək və əsr namazından sonra isə gün batana dək zikirlərin olunması. Bunlar da fərz deyil, amma müstəhəb əməllərdəndir. Üçüncü vaxt isə gecə vaxtı getməkdir. Və seyru axirəl-leyl, gecənin axırında yol getməkdir. Vəl muradu fil hadis huwa amalu axirəl-leyl. Və burada nəzərdə tutulan, yəni belə getmək yox, yəni gecənin axırından istifadə etməkdir, əməl etməkdir. Və huwa vaqtul istighfar. O da istighfar vaxtıdır. Yəni Allah Taala'dan bağışlanma diləmə vaxtıdır. Əl-i İmran 17-də keçir ki, "Vəl mustagfirinə bil əshar." Səhər vaxtları istighfar edənləri Allah Taala onları tərifləyir. Onlardan biri də təriflənənlər içərisində səhər vaxtları, yəni səhər, yəni suhur vaxtı. Suhur vaxtı hansıdır? Sübhdən qabaq. Sübhdən qabaq istighfar edərlər. Yəni gecə namazını bitirdikdən sonra nə edərlər? İstighfar, bağışlanma diləyərlər. Və fi təkrir əmrihi sallallahu aleyhi və səlləm bil qasd işarə iləl müdəvəmə aleyhi. Və hədisinin sonunda isə Peyğəmbər sallallahu aleyhi və səlləmin qast sözünü təkrarlaması, əl-qast, əl-qast təbluğu, yəni bunun üzərində davamlı olsanız çatacaqsınız. Deməli, Allaha tərəf gedən insan bu vaxtları qoruyarsa, hansı vaxtlar oldu? Sübh çağı, axşam çağı və bir də gecənin yarısı. Fəinnə şiddətə seyr və l-iştihad mazinnətü əs-səəmə və l-inqita və l-qast aqrabu ilə dəvam. Çünki insanın gedərkən şiddətli, sürətli şəkildə getməsi bezməsinə və qırılmasına səbəbdir. Yəni, yolu saxlamasına səbəbdir. Və ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm nə buyurur? Əl-qasda, əl-qasda təbluğu. Yəni, orta şəkildə gedin ki, amma misaldır. Necə ki, bir insan yol gedir, yolu sürətlə gedir və yaxud da atı çapır. Və əgər insan uzun məsafəni atı çaparaq gedərsə, mümkün deyil çatması. Lə ardan qata, yəni o insan deyir, nə yolu qət edər, nə də miniyin beli onun üçün salamat qalar. Yəni at da onun üçün heyvandır, yəni salamat qalmaz. Necə ki, sürətli gedən insan mənzilə çatmadığı kimi, eyni ilə də ibadətlərdə də belədir. İbadətlərdə də bu üç vaxtdan yaxşı istifadə eləmək və əsas odur ki, davamiyyət olsun, artıq insan özünü yükləməməklə. Fəqayətü seyr yusilul mümin ilə Rabbihi və mən la yarifu tariq ilə Rabbihi ləm yəsluq iləyhi fihi.
Yəni insan yolu bilərsə, yolda necə getmək lazımdır, qaydaları bilərsə, yəni o insan Rəbbinə çatar. Amma o insan ki, yolu bilməzsə, Rəbbinə tərəf aparan yolu bilməzsə, tanımazsa və necə gedəcəyini də bilməzsə, o insan yolu davam etdirə bilməz və onunla da heyvan eynidir. Və həmçinin faydalardan وَالطَّرِيقُ اِلَى اللّٰهِ وَسُلُوكُ صِرَاطِهِ الْمُسْتَقِيمِ Yəni, Allaha tərəf aparan yola getmək, yola düşmək nə deməkdir? Sırat-ı müstəqimi getməkdir. اَلَّذِي بَعَثَ اللّٰهُ بِهِ رَسُولَهُ وَاَنْزَلَ بِهِ كِتَابَهُ Yəni, o yol ki, və o yoldan ötürü Allah Teala Rasulunu göndərmişdir, kitabını nazil etmişdir. وَاَمَرَ الْخَلْقَ كُلَّهُمْ بِسُلُوكِ وَالسَّيْرِ ف۪يهِ Və bütün insanlara da o yola düşməyi əmr etmiştir, o yolda getməyi əmr etmiştir. Və həmçinin faydalardan el-vusul ilə Allah nev'an. Yəni Allaha çatmaq iki növdür. Əhəduhuma fid dunya. Birincisi dünyada çatmaqdır, ikincisi isə axirətdədir. Dünyada çatmaq deyildiyi zaman bundan nəzərdə tutulan qəlblər Allahı tanımaqla çatır. Fəizə arafathu ahabbathu və anasat bihi. Əgər qəlblər Allahı tanıyarsa və Allahı sevərsə ünsiyyətini Allahla tapar. Yəni Allahla ünsiyyət tapar, yəni darıxmaz. Yəni ünsiyyətin əksi darıxmaqdır. Yəni Allahla tək qaldığı zaman darıxmaz. Amma kim ki, yəni Allahı tanımazsa, sevməzsə tək qala bilmir. Və istəyir ki, başına cəmaat toplasın, söhbət eləsin, çayxanalarda otursun. Amma sələflər isə əksinə, Fudayl İbn İyad rahimehullah deyərdi ki, mən gün batdığı zaman sevinirəm. Ki, Allahla tək qaldığıma görə. Amma gün doğduğu zaman isə kədərlənirəm de insanların yanıma gəldiyinə görə. Yəni onlar artıq Allahla ünsiyyəti tapmışdılar. Və başqaları ilə oturub durmaq onlar üçün sıxıntılı idi. Amma bizdə isə bunu tapmadığımıza görə tək qalan kimi darıxırıq. Və istəyirik ki, yəni o darıxmanı kimdənsə söhbət edərək aradan qaldıraq. Deməli, bu yol hamı üçün açıqdır. Amma bunu tapmaq üçün də, əldə etmək üçün də insan çalışmalıdır. Fəvəcədə tuminhə qarıbən vəliduaihə mücibə. Əgər ünsiyyətini Allahdan tapdısa və özünü Allaha yaxın hesab edər və görər ki, duaları da qabul olar. O ki, qaldı Allaha axirətdə yetişməsi, çatması isə fədduxul iləl cənnəti illəti yedaru kəramətillə. O da Allahın cənnətinə, o kəramət diyarına yetişməkdir. Hansı ki, evliyalarının yetişdiyi yerdir. Və Allah Teala'nın evliyalar dostları üçün orada yüksək dərəcələr vardır. Və həmçinin faydalardan fə innə sıratəl müstəqim fid dünyə yəşməlu sələtə dərəcət. Dünyada sıratəl müstəqim 3 dərəcəni özündə əhatə edir. 3 dərəcəni. Birincisi İslam, ikincisi iman və üçüncüsü ihsan. Yəni ən yüksək dərəcə insanlar üçün olan hansıdır? İhsan dərəcəsidir. İslam, iman, ihsan. Və sonra alimlər gətirir ki, hətta onlar da öz aralarında fərqlidirlər. Muhsin, mömin, müslim, yəni müsəlman. Yəni muhsinlərdən elələri vardır ki, onlar peyğəmbərlərə yaxındırlar. Muhsinlərdən elələr var ki, onlar möminlərə yaxındır. Eləsi var, onların ikisinin arasında olanlardır. Həmçinin möminlər də fərqli. Möminlərdən elələr var ki, muhsinlərə yaxındır. Eləsi var, müsəlmana yaxındır. Eləsi var, onların ikisinin arasında olanlardır. Və müsəlmanlar da həmçinin. Müsəlmanlardan elələr var, möminə yaxındır. Eləsi var, kafirə yaxındır. Onunla kafir arasında bir şey qalmayıb artıq. Eləsi də var, bunların ikisinin ortasındadır. Yəni bunların üçü də hamısı iman dairəsindədirlər. Fəmən sələkə dərəcətəl İslam ilə ən yəmud aleyhə mənəəthu minəl xuludi finnar. Yəni kimdir İslam dərəcəsi üzərində ölənə qədər yaşayarsa, əbədi cəhənnəmdə qalmaz. İslam dərəcəsində ölənə qədər yaşayarsa, əbədi cəhənnəmdə qalmaz. وَلَمْ يَكُنْ لَهُ بُدٌّ مِنْ دُخُولِ الْجَنَّةِ وَإِنْ أَصَابَهُ قَبْلَ ذَٰلِكَ مَا أَصَابَهُ Yəni, müsəlman kimi ölərsə,
Və bundan əvvəl ona nə kimi əzablar toxunarsa cəhənnəmdə mütləq yenə cənnətə girməlidir. وَمَنْ سَلَكَ عَلَى دَرَجَةِ الْا۪يمَنِ اِلَى اَنْ يَمُوتْ عَلَيْهَا مَنَعَتْهُ مِنْ دُخُولِ النَّارِ بِالْكُلِّيَةِ Amma kim iman üzərində ölənə qədər, iman dərəcəsi üzərində ölənə qədər yaşayarsa, o bütövlüklə cəhənnəmə girməkdən qorunar. Cəhənnəmə girməz. وَمَنْ سَلَكَ عَلَى دَرَجَةِ الْاِحْسَنِ اِلَى اَنْ يَمُوتْ عَلَيْهَا وَصَلَ بَعْدَ الْمَوْتِ اِلَى اللّٰهِ Və kim ihsan dərəcəsində yaşayarsa ölənə qədər və onlar öləndən sonra birbaşa Allaha qovuşarlar. Və Allah Teala buyurur: "Lillezina ahsanul husna və ziyadə." İman, yəni ihsan edənlər üçün, yaxşı əməllər edənlər üçün husna cənnət və ziyadə vardır. Allahın cəmalına tamaşa etmək. Yəni bunların dünyadakı əməlləri fərqli olduğu üçün axirətdəki mükafatları da, yəni fərqlidir. Necə ki, İnsan surəsində Allah Teala buyurur: "İnnel əbrara yeşrabuna min kəsin kana mizacuha kafura." Əbrar kimlərdir? Əbrar möminlərdir. Cənnət əhlidir. Heç müsəlman deyil, əbrarlar möminlərdir. Yəni müsəlmanlardan üstün olanlardır. Allah Teala onlar haqqında deyir ki: "İnnel əbrara yeşrabuna min kəsin." Əbrarlar elə bir şərabdan içəcəklər ki, kənə mizacuha kafura, onun qarışığı kafir olacaqdır. Onun qarışığı nə olacaq? Kafir olacaq. Bəs xalis kafirdən kim içəcək? Aynən yeşrabu biha ibadullah. Yəni kafir elə bir bulaqdır ki, ondan Allahın qulları içəcəklər. Yəni mühsinlər içəcəklər. Yəni möminlər belə elə bir şərabdan içəcək, kafir qarışan. Amma xalis kafirdən isə kim içəcək? Mühsinlər. Və dünyadakı əməlləri fərqli olduqlarına görə, yəni mükafatları da qiyamət günü fərqlidir. Yəni onlar heç bir boşa getmir. Sonra həmçinin faydalardan fəqimətu kullu mrin ma yatlub. Yəni hər bir insanın qiyməti onun axtardığına görə, istədiyinə görə, çatmaq istədiyinə görədir. Fəmən kana yatlubullaha fəla qiymətə lehu. Yəni kim etdiyi əməllərlə Allahı istəyirsə, Allahın cəmalına tamaşa etmək istəyirsə, yəni o insanın qiyməti yoxdur. Əvəzsizdir. Və kimdir Allahdan başqasını istəyərsə əməlləri ilə, yəni o insan, onun heç bir qiyməti yoxdur. O, dəyərsiz bir kimsə sayılır. Və fi seyril ibadi ləzimət tənbi alə mə yasır həbə mənthura minəl əməl. Və sonda da, yəni İbn-i Cərrahim Allah müəyyən məsələlərə toxunur və bu da, yəni mühümdür. Yəni insan diqqətli olmalıdır və bilməlidir ki, yəni bu yolda gedərkən, yəni ola bilər ki, insanın etdiyi əməllər də batil ola bilər, yoxa çıxa bilər. Onlardan birincisi, ən yakun lehu a'mal yarju biha al-khayr fatasiru haba'an manthura wa tubaddal sayyi'at. Yəni birinci növ odur ki, insanın əməlləri var, yaxşı əməlləri və o yaxşı əməllərinə görə yaxşı əməllərinə görə xeyir olacağına ümid bəsləyir, amma o əməllər havada uçan toza döndəriləcəkdir. Necə ki, Furqan surəsi 23-cü ayədə keçir. Necə bir hədisdə də, Sövbən radiyalan hədisində də gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, ümmətimdən, yəni elə insanlar olacaqlar ki, dağlar qədər əməllərlə gələcəklər, dağlar qədər əməllərlə Allah Teala onların əməllərini havada uçan toza döndərəcəkdir. Və Sovban radiyallahu anh dərhal soruşur, narahat olur. Yəni görəsən kimdir onlar? Sıfhum lənə və cəllihim lənə əllə nəkunə minhum. Yəni ya Rasulullah onlar bizə bildir, onlar bizə vəsf elə, yəni biz onlardan olmayaq. Və deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem, yəni onlar sizdəndirlər. Və sizin kimi ibadət edir. Hətta gecə namazından da qalxırlar. Və ləkinnəhum, yəni problem nədir? Və ləkinnəhum idə xaləv bi məharimilləh intihəquhə. Lakindir, onlar haramlarla baş-başa qaldıqları zaman onu edərlər. Yəni, hədis onu bildirir ki, onlar o qədər əməl toplayıbsa, onlar münafiq deyirlər. Münafiq deyil. Yəni, münafiqin əməli olmur. Əməl qabul olmur. Yəni, bunun əməlləri olub. O qədər əməllərlə gəlib, amma o əməllər yoxa çıxır.
Allah korusun. Yəni səbəb də nədir? Və izə xalu bi məharimillah intəhakuha. Yəni o insanın qəlbində Allaha təzim yoxdur ki, tək qalan kimi dərhal günah edənlərdən olur. Təkliyə çəkilən kimi günah edir. İkinci növ və qarib min hədə ən yəməl insan zəmbən yəhtəqiruh. İkinci növ də odur ki, yəni insan da bir günah edir, günahı kiçik görür. Etdiyi günahı kiçik görür. Və yəstəhbinu bihi fəyəkunu və səbəb hələk. Və o günahı aşağı, dəyərsiz, yəni elə bir şey görmədiyinə görə, böyük görmədiyinə görə elə onunla da həlak olur. O günah səbəbi ilə həlak olur. Necə ki, Allah Teala buyurur, və təhsəbunəhu heyyinə, siz onu deyir, yüngül, asan hesab edirsiniz, və huvə indallahi azim, halbuki o Allah qatında böyükdür. Hansı ki, bu ayə Nur surəsində keçir, 15-ci ayədir. Yəni, bu ayələr, yəni Ayşə anamıza atılan böhtan haqqında olan ayələrdir ki, اِذْ تَلَقَّوْنَهُ بِأَلْسِنَتِكُمْ وَتَقُولُونَ بِأَفْوَاهِكُمْ مَا لَيْسَ لَكُمْ بِهِ عِلْمٍ O vaxt ki, siz dilinizlə qəbul edib ağzınızla danışdınız. Dilinizlə qəbul edib ağzınızla danışdınız. Elimiz, elminiz olmadığı bir şeyi, bilmədiyiniz bir şeyi. Və təhsəbunəhu heyyinə. Siz onu yüngül hesab edirsiniz o danışmağı. Və huvə indallahi azim. Halbuki Allah qatında böyükdür, dəhşətlidir. Yəni, bu da nəyi bildirir? İnsanın yəni, bilmədən necə gəldi? Böhtan atmasını, nə qədər dəhşətli olmasını. Və həmçinin burada, yəni, bəlağətdən, yəni, faydalardan odur ki, اِذْ تَلَقَّوْنَهُ بِأَلْسِنَتِكُمْ Yəni, o vaxt siz dilinizlə qəbul edib, ağzınızla danışdınız. Yəni, belə baxanda insan, yəni, qulağı ilə eşidir, qəlbi ilə dərk edir, sonra danışır. Amma Allah-u Teala onları o cür sürətli danışdıqlarını görə necə vəsf edir? Elə bil ki, onlar o eşitdiklərini qəlbə buraxmadılar və dillə qəbul edib ağızları ilə danışdılar. Ona görə insan eşitdiyini yəni qəlbən yəni dərk edərsə, düşünərsə, yəni elə danışmaz. Və ona görə deyilir ki, mömin insanın dili qəlbinin arxasındadır. Yəni qəlbə çatandan sonra, düşünəndən sonra danışır. Amma münafiqin dili isə qəlbinin önündədir, qəlbinin qabağındadır. Yəni, qəlbinə çatmazdan əvvəl münafiq danışır. Allah qorusun, ona görə bula çox təhlükəlidir. Yəni, insan etdiyi problem deyil, məsələ. Yəni, danışır, böhtan, yalan və hətta bunları yəni, dindən hesab edir insan və insan belə asan gördüyünə görə insanın məhvinə gətirib çıxardır. Və sonra yenə İbn-i Rəcəb Rahimullah gətirir. Üçüncü növ isə nədir? Və asab min hədə mən züyyünə ləhu su əməl. Yəni, bundan daha çətin olan əməli, pis əməli ona gözəl göstəriləndir. Pis əməli gözəl göstəriləndir. Necə ki, Allah Teala bir ayda buyurur. Əfə mən züyyinə ləhu su'u əməlihi fəraahu həsənə. Yəni, pis əməli ona gözəl göstərilib, onu gözəl görənlə hidayət üzərində olan biri ola bilərmi? Və həmçinin Kəhf surəsində Allah Teala buyurur. Qul həl nunəbbiukum bil əxsərinə əmələ. Əməllər tərəfindən, əməllər baxımından ziyana uğrayanları sizə bildirimmi? Kimdir onlar? Əllədinə dallə səyyuhum fil həyatid dünya. O kəslər ki, onların dünyadakı səyi, çalışması yoxa çıxmışdır. Və hum yəhsəbunə ənnəhum yuhsinunə sunə. Onlar isə özlərinin gözəl, yaxşı əməl gördüklərini hesab edirlər. Və dördüncü növ isə əməli batil edən əməllərdən, səbəblərdən biri də riyadır, riyakarlıqdır. Riya hansı əməldə olarsa, o əməl batil edir. Beşinci isə, mən əmilə əmələn salih və kənd aleyhimə zalim. Yəni, bir insan salih əməllər edir, çoxlu salih əməllər edir, amma başqalarının haqqına girib, haqsızlıq edib, zülüm edib. O isə elə güman edirdi ki, o etdiyi salih əməllər onu qurtaracaq. Amma gəldiyi zaman, qiyamət günü gəldiyi zaman onun hesab etmədiyi şeylərlə qarşılaşır. Və bədə ləhum minəllahi mə ləm yəkunu yəhtəsibun. Ya qiyamət günü onların yəni fikirləşmədiyi, fikrindən keçirmədiyi şeylərlə qarşılaşdılar. Fəyəqtəsimul qurəmə və əmələ. Yəni o haqq sahibləri onun əməllərini bölüşdürəcəklər öz aralarında. Yəni, onun salih əməlləri onlara veriləcəkdir.
Thumma yaftul lahum fadlun. Yenə hələ haqq alıb. Və onda nə olacaq? Onda onların günahları buna yüklənərək cəhənnəmə atılacaqdır. Allah qorusun. Və altıncı isə vaqad yakun seyyiat tuhbidu ba'da aməli. Və bəzən insanın olur pis əməllər, pis günahları. Bəzi əməllərini silir. Yəni əzalarla etdiyi əməlləri. Lakin yəni, tövhidi qalır. Tövhidi qalır. Yəni ona görə bu yolu gedərkən, yəni insan yaxşı əməlləri yerinə yetirməklə yanaşı, onu pozan bu kimi əməllərdən də, günahlardan da çəkinməlidir. Bununla kifayətlənir. Allah təala istifadə etsin. Sallallahu əleyhi və səlləm. Muhammed və aləhi və səhbi.